Reuters'in məlumatına görə Ukraynanın şərqindəki Yelanova kəndi ilə Donetskava limanı yaxınlığında bombardıman səsi eşidilib. Ukrayna hərbiçiləri ilə qanunsuz Donetsk silahlıları arasında atışmaların olduğu bildirilir. Yaranan gərginliyə görə tərəflər bir-birlərini ittiham edirlər. Stanitsa Luganskaya'da uşaq bağçasının ateşə tutulması böyük təxribatdır. Bunu Ukrayna Prezidenti Volodymyr Zelenski Twitter'də yazıb. Qeyd edək ki, sözgedən uşaq bağçasının ateşə tutulması nəticəsində 2 nəfər yaralanıb. Zelenski həmçinin qeyd edib ki, Donetsk və Luganskaya separatçıları ilə birbaşa danışıqlar aparılmayacaq. Çünki bunun bir mənası yoxdur. Zelenski Minsk razılaşmalarının uğursuz tərtib edildiyini vurğulayıb və əlavə edib ki, Ukrayna həmin sənədlə əlverişsiz vəziyyətə salınıb. Bununla belə, Ukrayna Prezidenti Rusiyalı həmkarı ilə danışıqlar aparmağı təklif edib. Diplomatiya biz danışıqlar masası arxasına əyləşəndə başlayacaq deyə Zelenski istənilən formatda danışıqlara hazır olduğunu bəyan edib. Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov isə jurnalistlərin bu mövzuda sualına cavab olaraq Kremlin rəsmi Kiyevlə danışıqlar aparmaq planının olmadığını bildirib. Bu arada Brüsseldə Avropa İttifaqının Ukrayna ətrafındakı vəziyyətlə bağlı xüsusi sammiti keçirilib. Bir saata yaxın davam edən görüşün yekunu olaraq heç bir rəsmi sənəd qəbul olunmayıb. Məxfiliyi təmin etmək məqsədi ilə sammitdə elektron qurğulardan istifadəyə icazə verilməyib. Bu arada Rusiya Xarici İşlər Nazirliyi təhlükəsizlik zəmanətləri ilə bağlı Amerika Birləşmiş Ştatlarına cavab verib. Sənəd Amerika Birləşmiş Ştatlarının Rusiyadakı səfiri John Sullivan'a təqdim edildikdən bir neçə saat sonra dərc edilib. 11 səhifədən ibarət cavabda Rusiya Ukrayna ətrafındakı vəziyyətin nizamlanması üçün şərtlərini açıqlayıb. Rəsmi Moskva Mərkəzi Şərqi və Cənub Şərqi Avropa və Baltikanı ölkələrdə yerləşdirilən bütün Amerika Birləşmiş Ştatları silahlı qüvvələrinin və silahlarının çıxarılmasında israrlıdır. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin saytında dərc edilmiş Amerika tərəfinin təhlükəsizlik zəmanətləri ilə bağlı cavabına yazılı reaksiyada deyilir. Sənədin əsas məqamında vurğulanıb ki, Rusiya Ukraynanı işğal etməyi planlaşdırmır. Eskalasiyaya görə Rusiyaya qarşı ittihamlar yersizdir. Sənəddə Qərb dövlətlərinin vəziyyəti nizamlamaq üçün Kiyevə silah verməkdən və Ukrayna silahlı qüvvələri ilə birgə təlimlərdən imtina etməli olduğu da qeyd olunub. Bildirilib ki, Ukrayna hakimiyyəti Minsk razılaşmalarını əməl etməyə məcbur edilməlidir. Rusiya Müdafiə Nazirliyi isə hərbi təlimdə iştirak edən bütün qoşunların daimi dislokasiya məntəqələrinə qayıdacağını bir daha bəyan edib. Xavər Əliyeva, İlkin Cəlilzadə, ASTV Xəbər.